Ukrayna Silahlı Qüvvələri Luqansk vilayətinin işğal altında olan Papasnaya şəhərində Rusiyanın Wagner özəl hərbi şirkətinin yaraqlılarının bazasına raket zərbəsi indirib. Məlumatı Kanal 13-ün canlı efirində əməkdaşımız İdraş Cəmalbəyli verib. Jurnalist vurulan obyektdə yüksək rütbəli zabitlərin və Wagner'in rəhbəri Prigojinin vacib bir iclasda olduqlarını bildirib. Ukrayna döyüşçüləri bazanın dəqiq yerini Rusiyalı hərbi jurnalistin paylaşdığı şəkillə müəyyən edib. Bəzi məlumatlara görə, Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin məhv edilib. Rusiya kanalları Prigojinla əlaqənin itdiyini yazır. Qeyd edək ki, Prigojin Putinə yaxın şəxs hesab olunur. İlkin məlumat, əldə etdiyimiz məlumat ondan ibarətdir ki, məhz içərdən verilən, Ukrayna kəşfiyyatına verilən məlumata görə, orada deməli bir yığıncaq olub. Yüksək rütbəli zabitlərin, həmçinin Prigojinin də, Prigojin ara sıra yəni oralara gəlib öz qərarlarını verib tərk edir. Həmin ərazidə olur. Amma yəqin ki, vacib bir iclas imiş da, yəqin ki, o... Bəli, bəli. Bir iclas olub, müəyyən deməli, taktiki, texniki gedişatla bağlı və məlumat əldə edən Ukrayna kəşfiyyatı dərhal həmin səni məhv edib. Xeyli sayda da ölənlər var. Bəli.